Müəyyən dəyişikliyə məruz qalan maddələrin 3 fərqli şəkilləri var. Bu videoda diqqət edəcəyimiz mövzu fiziki yaxud kimyəvi dəyişikliklər olacaq. Bunun haqqında düşünmüsünüz yaxud da əvvəlki dərslərinizdə oxumuş ola bilərsiniz. Ancaq fiziki dəyişiklik deyəndə xüsusiyyətlərində müəyyən dəyişikliklər ola biləcəyi nəzərdə tutulur. Lakin danışdığımız şeyin əsas tərkibində müəyyən bir dəyişiklik olmur. Ancaq kimyəvi dəyişiklikdə əsas tərkibdə dəyişikliklər olur belə ki, müxtəlif elementlər və atomlar müxtəlif cür birləşir yaxud da müxtəlif rabitələr yaradırlar. İndi videonu dayandırın. Düşünək ki, əriyən buzumuz var. Bunda nəlavə yanan propan və paslanan dəmir var. Bunlardan hansının fiziki və hansının kimyəvi dəyişmə olduğunu və niyyəsini tapın. Gəlin ilk öncə su barədə, yəni əriyən buz barədə düşünək. Əgər bunu kimyəvi dildə yazsaq, yazırıq ki, H2O Bərk formadan H2O maye formasına keçir. İndi tərkibində heç bir dəyişmə olmadı. Hər iki halda maye suya baxsanız da, bərk formada olan suya baxsanız da su molekulları görəcəksiniz. Hər oksigen 2 hidrogenə birləşib. Deməli tərkibində bir dəyişmə olmur. Buradakı fiziki dəyişmədir. Əgər isitməyə davam etsək və buxarlanmağa başlasa, bu yenə də fiziki dəyişmə olardı. Bu zaman buxara çevrilir. Burada molekullar arası qüvvələr dəyişir. Ancaq oksigen və hidrogen arasında olan kovalent rabitələr qırılmır ya da fərqli rabitə yaranmır. Yenidən buzdən suya keçdiyiniz zaman, fiziki dəyişiklik. Sudan buxara yaxud mayedən qaza keçdiyinizdə bu da fiziki dəyişmə olur. Əsas xatırlamalı olan qayda mikroskopik səviyyədə nə baş verdiyini düşünməkdir. Burada tətbiq olunmur. Deyəcəyik ki, molekullar arası rabitələr dəyişdiyi zaman Bu fiziki dəyişiklik adlanır. Lakin müəyyən kimyavi rabitələr yaranır ya da qırılırsa, bu artıq kimyavi dəyişiklik adlanır. Gəlin propanınə nə baş verdiyinə baxaq. Əgər kimyavi reaksiyanı yazsaydınız, propan C3H8 qaz halında olardı. Yanması üçün oksigena ehtiyacı var. Deməli, hər bir mol propan üçün qaz formanda 5 mol molekulyar oksigena ehtiyacımız var. Yandığı zaman 1 mol propan və 5 mol oksigendən 3 mol karbon dioksid CO2 və 4 mol su alacaqsınız. Burada baş verən şey rabitələrin qırılması və yenidən birləşməsi hadisəsidir. Burada baş verən şey ancaq fiziki dəyişmə deyil. Burada kimyəvi dəyişmə də baş verir. Əvvəl propanınız var idi. Reaksiyadan sonra artıq yoxdur. Buradakı valih edici alov propandır, çox isti qazdır və gördüyünüz çox isti hava burada karbon dioksid olacaq. Laboratoda da su buxarı olacaq. Çox istə olması səbəbi müəyyən enerji buraxmasıdır. Gəlin dəmirə nə baş verdiyini düşünək. Əgər bunu kimyavi reaksiya kimi yazsam, hər 3 mol dəmir molekulu və qaz halında 3 mol oksigen molekulu üçün, hansı ki, dəmirin ətrafında olan havadakı oksigen olacaq. Buradan bərk halda 2 mol dəmir oksid alınacaq və burada narıncı rəngdə gördüyünüz də odur. O dəmir oksiddir. Diqqət edin, bu reaksiya dəmir oksiddə yeni rabitələr əmələ gətirir. Reaksiyanı aparmaq üçün bərk dəmirin metal rabitələrini və molekulyar oksigendə kovalent rabitələri qırmaq lazımdır. Deməli, nə vaxt rabitələr yaratsaq ya da qırsaq, kimyəvi dəyişiklik olur. İndi sizə maraqlı bir sual verim. Natrium xloridin ya da duzun suda disosiasiyasında nə baş verir? Deməli, bərk halda natrium xlorumuz var. Bunu suya qoyduğunuz zaman suda həll olunmuş halına alırsınız. Bu baş verəndə nə olur? Bəlkə də natrium xlor, bilirsiniz ki, qəfəs formasını alır. Çünki onların ion rabitələri var. Bir neçəsini çəkməyə çalışacağam. Deməli, buna bənzəyir. Bunu bir neçə dəfə görmüşük. Xlor elektronları tutur və mənfi olur. Natrium elektron verir və müsbət olur. Deməli, onlar bir-birlərinə cəzb olunur. Və bərk halda 3D formasında bu qəfəs formasını yaradırlar. Bunu 3D çəkmək üçün əlimdən gələni edirəm. Əslində birini bura belə halda yerləşdirə bilərəm. Ancaq onları suda disosiasiya etdiyinizdə ionlar ayrılır. Tam disosiasiya olmuş ionlar suda ayrılırlar. Deməli, aralarındakı ion rabitələri qırılır. İndi deyə bilərsiniz ki, sadəcə ionlar ayrılıb, bəlkə də bu fiziki dəyişmə olmalıdır, ya da yox. Bunlar kimyavi rabitələrdir. Bunlar güclü rabitələrdir və qırılırlar. Deməli kimyavi dəyişmə də olur. Bu əslində biraz tərəddüdlü mövzudur. Hər hansısa bir duzun suda belə həll olmasından danışırsınızsa, fiziki və kimyavi olması biraz tərəddüldür. Əslində bu keçən həftə dəniz qırağında idik və duzumuz bitmişdi. Mən də bunun əksini etdim. Okeyana getdim və bir qazan duzlu su götürdüm. Əslində bunu qaynatmaq 30 dəqiqəm aldı. Bütün suyu buxarlandıra bildim. Əslində sudakı bu duz İon rabitələri yenidən qura bildi. Biri mübahisə edə bilər ki, bu kimyavi ya fiziki dəyişiklik idi. Su üzərində fiziki dəyişiklik etdiyim dəqiqdir. Onu buxarlandırdım. Ancaq əslində natrium və xlor arasında ion rabitələr yaradırdım. Biri tərəddüddə qalar ki, bu kimyavi dəyişiklikdir yoxsa fiziki?